Gəncə şəhərinin Cavadxan küçəsində iki sürətlə hərəkət edən avtomobil toqquşub, maşınların toqquşması nəticəsində 4 nəfər xəstəxanalıq olub. Yüksək sürətlə hərəkətdə olan iki maşın toqquşub, hadisə nəticəsində avtomobillərdən birinin sürücüsü və digər avtomobildə olan sərnişinlər Rövşən Əhmədov, 24 yaşlı Amil Abdullayev, 25 yaşlı Amin Tağıyev və 21 yaşlı Məhərrəmli Avazov müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar ətrafdakı insanların köməyi ilə xəstəxanaya yerləşdirilib. Hazırda xəsarət alan şəxslərin müalicəsi davam etdirilir. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsində araşdırma aparılır.